بسم الله الرحمن الرحيم ولا تقولوا لمن يقتل في سبيل الله أموات بل أحياء ولكن لا تشعرون. اللهم رسوله Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem şehidliği hakkında belə buyurur. Cennete daxil olan heç kəs, hətta bütün dünyanın nimetlerin ona verilsə belə, cennetten çıxıb bir daha bu dünyaya qayıtmaq istemez. Yalnız şehid Allah'dan o kadar mükafat görər ki, o mükafatların əvəzini vermək üçün təkrar-təkrar dünyaya qayıdıb şehid olmaq arzusunda olar. Allah bütün şehidlerimizi rahmet eylesin, ruhları şad olsun. Amin.